Biz gün arzında baş veren olayların nebzini tutuyoruz. Aktüel meselelere obyektif yanaşıyoruz. Hadiselere mütehessislerle ilgilendiriyoruz. Günün nebzi. Hər vaxtınız xeyir olsun, hörmətli Azərbaycan Radiosunun dinləyiciləri Konstitusiya günündə sizləri yenidən salamlamaqdan məmnunluq duyuram və milli liderimiz Heydər Əliyevin səyləri nəticəsində qəbul edilən Konstitusiya aktı bugün Azərbaycanın inkişafına, suverenliyinin, ərazi bütövlüyünün bərpasına qanunvericiliyə təminat verdi. Hüquqi baxımdan müstəqil, balanslı siyasət yürüdən Azərbaycan milli və xarici siyasət prioritetlərini də məhz konstitusion hüquqlarına əsaslanaraq müəyyənləşdirdi. Bu istiqamətdə Ulu Öndərin atdığı ilk və ən vacib addımlardan biri bir millət, iki dövlət prinsipinə əsaslanan Azərbaycan-Türkiyə birliyinin möhkəmləndirilməsidir. Naxçıvan zirvə görüşündə imzalanan sazişlə isə Türk dilli dövlətlər arasında əməkdaşlığın yeni formatı yaradılmışdır. Sonrakı proseslər necə cərəyan etmişdi? Bu birlik 2-ci Qarabağ savaşında ən ali zirvəsinə necə yüksəlmişdi? Və ümumiyyətlə dünyanın yenidən bölüşdürülməsi kimi təhlükəli geosiyasi oyunların getdiyi bir dönəmdə Türk dilli dövlətlər birliyinə hansı formada gücləndirmişdi? Bütün bu proseslərə elə hazırda İstanbulda Türk dilli dövlətlərin əməkdaşlıq şurasının 8-ci zirvə görüşündən baxmağa çalışacağıq. Olduqca möhtəşəm ali zirvə keçirilir və zirvənin bizim üçün qürur verici anlarından biri də prezidentimizin ali baş Komandan İlham Əliyevin bu tədbirdə Türkiyəli qardaş həmkarı Rəcəb Tayyip Erdoğan tərəfindən Türk dünyasının Ali Orden mükafatına layiq görülməsi ilə bağlı idi və elə studiyamızın hörmətli qonağı Jale xanım Əliyeva, millət vəkili Jale xanım Əliyeva canlı qonağımızdır və əlbəttə ki, Türkiyədən də telefon bağlantımız olacaq. Tanınmış Türkiyəli diplomat Hulusi Kılıç bizimlə bərabər olacaq. Hulusi bəy də salamlayıram. Əlbəttə ki, Türk dünyasını, Azərbaycan xalqını bir böyük təbrik düşür, çünki bu Ali Orden mükafatı belə deyək qazanılması təsadüfdən olmayıb. Azərbaycan Türk Şurasına, Türk Dilli Dövlətlərin Şurasına çox çətin bir dönəmdə Jale xanım sədrlik edib və bu sədrlik estafetini Türkiyəyə verərkən zəngin tarixi keçmişlə yadda qalıb. Çünki qlobal təhlükələrə qarşı mübarizənin bir dönəmində Azərbaycanın öz torpaqlarının ədalətli mübarizəsi uğrunda savaşında qələbə qazanması, pandemiya ilə mübarizəsi, bir neçə cəbhədə eyni vaxtda mübarizə apararaq çox böyük təhvələrini verib Türk dünyasına. Bütün çətinliklərə baxmayaraq, əlbəttə ki, Türk dünyası xüsusilə də Türkiyədə bu çətin dönəmlərdə Azərbaycanın yanında olub və bu birlik bundan sonra necə davam edəcək, əlbəttə ki, sizdən eşitmək istərdim. Və bu, belə deyək, Türk dünyası ilə Azərbaycanın inteqrasiyası çox mərhələli tarixi keçmişə əsaslanan bir proseslərdən keçir, amma istərdim ki, elə gəlin ən sevincli bir, ən vacib olan bir proses və söhbətimizə başlayaq. Prezident İlham Əliyevin Türk dilli dövlətlərin ali mükafatına layiq görülməsi münasibəti ilə hər birinizi təbrik edirəm. Buyurun, fikirlərinizi bölüşün. Sonra Hulusi bəy də bizimlə olacaq, yəqin ki. Şəhər olsun, bütün dinləyicilərimizi salamlayıram, bütün Türk dünyasını salamlayıram və əlbəttə ki, Jale xanım qeyd etdiyiniz kimi bugün hər birimiz azərbaycanlı olaraq bir Türk soyunun davamçısı olaraq çox qürurlu hisslər içərisindəyik. Bugün ölkə rəhbəri Müzəffər Ali Başkomandan Xilaskar Prezidentimiz Cənab İlham Əliyev Türkiyədə Türk dünyasının Ali Ordeninə layiq görülüb Cənab Erdoğan tərəfindən mükafatlandırılıb bir neçə saat bundan əvvəl və əlbəttə ki bu xəbərin sevinci, bu xəbərin qüruru içərisindəyik hər birimiz. Ölkə Prezidenti bütün Ali Ordenlərə ən ali adlara layiq olduğunu öz əməli ilə, öz fəaliyyəti ilə, öz işi ilə artıq illərdən bəri sübut edib və son 2 il ərzində Azərbaycanın Türk Şurasına rəhbərlik etməsi, sədirlik etməsi dövründə sizin də söylədiyiniz kimi həm bütün dünyanın qlobal problemlərlə üzləşdiyi bir dövr idi bu, həm də eyni zamanda Azərbaycanın həm COVID-19 pandemiyası ilə bütün dünyanın mübarizə apardığı kimi Azərbaycanın da bu mübarizənin içərisində olmağı, həm də eyni zamanda Azərbaycanın öz torpaqlarının bütünlüyü uğrunda böyük bir savaşa qalxması şəraitindir.
mühitində, atmosferində biz bu şuraya rəhbərlik edə bildik və şuranın türk dilli ölkələr arasındakı əlaqələrinin daha da inkişafı üçün əlimizdən gələni etdik, bütün imkan və bacarıqlarımızı səfərbər etdik və əlbəttə ki, bugün Ali Başkomandanımızın, Cənab İlham Əliyevin, Prezidentimizin türk dünyasının Ali Ordeninə layiq görülməsi hər birimiz üçün böyük bir şərəf qaynağıdır. Sözsüz ki, Zalə xanım, şərəfdir, böyük şərəfdir, qürurdur. Hər bir Azərbaycanlı üçün, hər bir türk dünyasının belə deyək, vətəndaşı üçün, türk üçün qürurlu bir günlərdir və əlbəttə ki, biz sizinlə söhbətimizi davam etdirəcəyik, amma Hulusi bəy bizimlə telefon bağlantısında olmalıdır. Türkiyədən bizi belə deyək, salamlayır. Hər vaxtınız xeyir olsun, Hulusi bəy. Akşamınız xeyir olsun. Gerçekten bugün bir bayram günü. Biz sizin bütün bayramlarınızı təbrik edirik. Evet, dinleyicilerimizi, Türk dünyasını, hürmetli milletvekilimiz Cahil Hanım'ı sizleri selamlamak istiyorum. Gerçekten bugün tarihi bir gün. Tarihi, neden tarihi bir gün? Türk Konseyi'nin adı Türk Devletleri Teşkilatı oldu. Bölgesel bir teşkilat artık uluslararası bir teşkilata dönüştü. Ve bu Türk teşkilatının olmasının bir tarihi kökler esası var idi ki, bu da Naxçıvan samitinden başlamıştı bu tarihi kökler. Ulu Önder Heydar Aliyev'in koyduğu prensipler esasen məhz Prezident İlham Aliyev'in hayata geçirdiği uğurlu siyasetin neticesinde məhz Naxçıvan samitinde imzalanmışsa söz esaslanmıştı. İsterdim bu tarihten siz öz fikirlerinizi ileri gelerek söylemezsiniz. Aynı zamanda Nahçıvan Samiti'ne ben katıldım Cahil Hanım. Evet. Nahçıvan Samiti 2009 3-4 Oktobur'da oldu. Neden Nahçıvan? Nahçıvan Türk kapısı. Şimdi Zengezur Dehlizi'de Türk Dehlizi oluyor. Nahçıvan çok önemliydi. Özellikle Türk Konseyi'nin temeli Nahçıvan'da atıldı. Yani artık geçen süre içerisinde, 12 süre, yıllık süre içerisinde uğurlu hizmetler yapıldı. Özellikle son iki yılda Azerbaycanımızın, Cenab-ı Prezidentimizin başkanlığı döneminde de önemli adımlar attı. Hatta şunu söyleyeyim ben, bu Türk Devleti Teşkilatı olma kararı da, daha doğrusu fikri, son gayri resmi zirvede alındı. Dolayısıyla Azerbaycanımızın dönem başkanlığı sırasında alındı ki, biraz önce hürmetli Cahil Hanım da söylediği gibi, bu dönem içerisinde bir işte pandemiyle ilgili ilk zirveyi yapan Azerbaycanımız oldu. Evet. Yani dünyada ilk zirveyi Aprel 2020. Bu çok büyük bir uğurdur. Ondan sonra şeyler, Sıhhiye Nazırlarımız, Nadiyat Nazırlarımız aynı şekilde Zoom üzerinden görüştüler. Yine Cahil Hanım'ın dediği gibi 44 günlük bir savaşı, tarihi bir zaferi sürdürdü bu dönem içerisinde ki bu gerçekten çok önemli. Bu Türk dünyası adli madalyası tabii ki her türlü madalyayı hak etti Cenab-ı Prezident. Bu da çok önemli. İlk defa böyle Türk devletleri bir madalya veriyor. Ve İstanbul'da veriliyor bu madalya. Nazar Bey aksakalımız aldı ama o başka bir şeydi. Bu ilk defa Cenab-ı Prezident'e böyle âli bir madalya veriliyor ve Sayın Cumhurbaşkanımızın tarafından verilmesi, diğer kardeş cumhuriyetlerin liderlerinin başçılarının da orada olması bu madalyayı çok anlamlı kılıyor zaten. Ulusu Bey, ve bu madalyonun verilmesi dünyada bir tehlikeli tendansiyaların gittiği bir çetin bir dönemde Azerbaycan'ın zəfər kazandığı, Qarabağ zəfərini, haklı zəfərini kazandığı bir dönemde baş vermişti ve bunun da bir xüsusi önemi var. Bu Türk dünyasının bu birliği düşmanlarımıza, belə deyək, Türkiye'ye, Azerbaycan'a karşı tehdit edenlere hansı mesajları verir ve elbette ki Azerbaycan-Türkiye birliği bir millet, iki devlet prinsipi eyni zamanda Atatürk'ün de qeyd etdiyi kimi kədərimiz kədərimiz, sevincimiz sevincimizdir dediği prinsiplere esaslanan bu qardaşlıq münasibətleri belə deyək, ali zirvəsindədir artık bu tarih boyu ve bu bizim düşmənlərimizə hansı mesajlar verir? Şimdi birinci, ikinci Qarabağ savaşında dünya şunu gördü. Türkiye ile Azerbaycan bir millet değil, bazen de bir devlet gibi. Yani bir devlet gibi hareket ettiğimizi gördü. Yani gücümüzü gördü. Yani savaşa Türkiye tabii ki girmedi ama siyasi, diplomatik enformasyon desteği,
başından sonuna kadar CHP Prezident her defasında söylediği, İstanbul'da da söylediği, Türkiye'nin ilk günden son güne kadar verdiği destek çok çok önemliydi. Bu diğer kardeş cumhuriyetler için de bir örnek olmalıydı. Örnek oldu, model oldu ve bundan sonra tabii ki gücümüz daha da arttı. Ama şunu düşmanlarımız için iyi bir mesaj tabii ki. Biz kimse düşmanımız olsun istemiyoruz. Zaten bu teşkilat biz kimseye karşı değil. Biz kendi özümüze karşı. Soy, dil, din birliğimizden oluşan bir teşkilat. Onun için düşmanlarımız varsa bunlar kendilerine çeki düzen versinler. Bir an önce özellikle buradan Ermenistan'a da seslenmek istiyorum. Paşinyan'a aklını başına yığsın. Barış anlaşması için masaya oturmaya hazır olsun. Azerbaycan'ımız hazırdır. İstiyoruz ki Ermenistan bağımsız olsun. Bağımsız. Çünkü bugüne kadar bağımsız bir Ermenistan görmedik. Diyasporanın yönettiği, kilisenin yönettiği bir Ermenistan'la nasıl komşuluk yaparsınız? Sonuçta geldiğimiz 30 yılda geldiğimiz yer ortadadır. Bu zirve gerçekten çok önemli bir zirvedir ve tarihi bir zirvedir. Artık uluslararası teşkilata dönüşmüştür. Avrupa Birliği gibi bundan sonra faaliyet alanları da daha da genişletecektir. Biz hayırlı olsun diyorum. Önümüzdeki günlerde, aylarda göreceğiz ki Türk Devletleri Teşkilatı dünyada yerini alacak. Herkes parmakla gösterecek. Ben tekrar milletimize, Türk dünyasına hayırlı olsun. Emeği geçenlere de teşekkürü bir borç biliyorum. İnşallah Hulusi Bey, ve son olarak sizden isterdim ki bir fikre de münasebet alam. Çünkü Recep Tayyip Erdoğan, Türkiye Prezidenti Recep Tayyip Erdoğan məhz çıxışı zamanı, bu iclasda çıxışı zamanı Texnofestin Azərbaycanda düzenlənməsinə çalışacaq deyə bir anons verdi. Əslində bu söylənilmiş bir fikir idi. Amma bu hərbi birliğimizin yenə Texnofestin Azərbaycanda keçirilməsi, hərbi əməkdaşlığın bundan sonra Türk dünyasına hansı tövbələri verəcək, bu barədə istərdim fikirlərinizi alın, çünki ikinci Qarabağ münaqişəsinin yaratdığı yeni reallıqlar əlbəttə ki bu Türk Şurasının, Türk Dilli Dövlətlərinin Əməkdaşlıq Şurasının zirvə görüşündən çatdırılması baxımından da olduqca böyük əhəmiyyət kəsb edir. Bu barədə fikirlərinizi qısaca söylərdiniz. Eyni zamanda Texnofestin Azərbaycanda keçirilməsinə. Cumhurbaşqanımızın bu açıqlaması çox önəmli bir açıqlama. Şunu görüyorlar. Türkiye'de yapıldı bugüne kadar. Bundan sonra da Azerbaycan'da yapılacak. Ki Cenab-ı Prezident'in zaten buna razılığı vardı. Bu bir diğer kardeş devletler içinde bir ön mesaj oldu. Gelecek yıllarda onların da düzenlemesi lazım. Yani Türkiye neyse Azerbaycan aynıdır. Ne diyoruz? Bizim olan Azerbaycan'ındır. Azerbaycan'ın olan bizimdir. Yani Türkiye'de geçirilen tek nefes Azerbaycan'da geçirilirse aynı anlama gelir, aynı heyecanı yaşarız. O bakımdan zirvede bunun açıklanmış olması Türk Devleti Teşkilatı zirvesine çok önemlidir. Önemli mesajdır kardeş devletler açısından. Sanıyorum daha sonra da diğer kardeş devletler de olacaktır. Bu bizim ne kadar birbirimize yakınlaştığımızı bir göstergesi. Gerçekten ben bir milletin sefiri olarak görüyorum her zaman. Bunu da açıkça söylüyorum ve bu uğurda çalışmaya çalışıyorum. Bu yolda çalışmaya çalışıyorum. Bunları gördüğüm için de çok çok mutluyum. Çok hoşbaktım. Yani duygularımı ifade etmekte zorlanıyorum gerçekten. 30 yıl geçti. Devletlerimiz işte bağımsız oldu. Kardeş devletler. Ve bugüne geldiğimizde mutlu ki Karabağ azat edildiği bir tarihte biz uluslararası teşkilat oluyoruz. Türk Devleti Teşkilatı. Bu da çok anlamlı. Teknofest'in de güzel geçeceğine inanıyorum. Türkiye'de ne düzenleniyorsa aynısı bazen de daha iyi oluyor Azerbaycan'ımızda. Kimse şey yapmasın bunda. Biliyorum organizasyon konusunda da çok başarılı Azerbaycan'ımız. İnşallah gelecek yıllarda da diğer kardeş devletlerde olur. Tekrar ben hayırlı olsun diyorum. Türk Devleti Teşkilatı'nın hem milletimize hem Türk dünyası için hayırlı olmasını diliyorum.
Teşekkür ediyorum beni de programımıza davet ettiğiniz için. Biz de size teşekkür ederiz. Biz de hoşbəxtik ki Türk dünyasının məhz mərkəzində Azərbaycan kimi güclü bir dövlət dayanır. Azərbaycan-Türkiyə birliği dayanır və telefon bağlantısına qoşulduğunuz üçün orada Türk Dilli Dövlətlərin Əməkdaşlıq Şurasında bilir ki, iclaslarında iştirak edirsiniz və bu gərgin iş rejiminizə baxmayaraq bizə qoşulduğunuz üçün Hulusi bəy sizə dərin təşəkkürümüzü bildiririk və biz burada studiyamızda mən də sizi selamlıyorum Sayın Büyükelçim. Teşekkür ederiz. Bu Türkiye Azerbaycan belediye medya platforması bir köprüydü. Milli Meclis'in deputatı Jare Hanım Aliyeva ile Türkiye'nin tanınmış diplomatı Hulusi Kılıç arasında canlı bağlantıydı aynı zamanda. Bir daha teşekkür ederek Hulusi Bey size ve biz devam ederek Jare Hanım. Teşekkürler. Sağ olun. İnşallah Türk Dilli Dövlətlərin Əməkdaşlıq Şurasının bundan sonraki iclasına da biz uğurlar arzulayırıq ve biz devam edirik. Çok güzel fikirlerini açıkladı Hulusi Bey, Jale Hanım. İkinci Qarabağ münaqişəsinin yarattığı yeni reallıqların dünyaya çatdırılması üçün ve haklı, ədalətli Türk Dilli Dövlətlərin dilindən çatdırılması üçün çok güzel bir zemin yaradılıb. Belə deyək, beynəlxalq bir platforma yaradılıb ve bu barədə Azərbaycana belə deyək, hansı yeni töhfələri gətirəcək bu bugünkü iclas? Azərbaycanın sədirliyi dövründə də və artıq bugün də zirvə toplantısı zamanı belirtilen bütün ifadeler, bütün ortaya atılan meselelerin her biri onu gösterir ki, həqiqətən də bugün değişen dünya şərtlərində Türk dünyasının birlikteliğine, Türk dünyasının hemreliğine büyük bir ihtiyaç vardır ve Azerbaycan ile Türkiye bu birlikteliğin, bu hemreliğin bariz bir numunesidir, koşa kanadıdır desek yəqin ki yanılmarıq ve xüsusilə de biraz evvel hürmetli səfir Hulusi Kılıç da qeyd elədi. Keçmiş səfirimiz. Bəli, bizim Azerbaycanda keçmiş səfirimiz olan çok değerli diplomatımızın da qeyd etdiyi kimi artık her birimiz de bilirik ki Türk Şurası artık bugünkü zirve toplantısından sonra adını değişerek Türk Dövlətleri Təşkilatı adlandırılır ve bu da belə deyim ki, Şuranın təşkilatla əvəzlənməsi bu qurumun üzerine daha da büyük deyək ki, həm məsuliyyətlər qoyur, həm cavabdehliklər qoyur, həm də eyni zamanda bu təşkilatın, bu qurumun belə deyək ki, imkanlarını qarşısında daha büyük imkanlar, perspektivlər açır. Və biz əminik ki, bu təşkilat bundan sonra da beynəlxalq nüfuzun artırılmasına və digər beynəlxalq təşkilatlarla əlaqələrin genişlənməsinə xidmət edəcəkdir və birbaşa, bir mənalı olaraq Türk dünyasının inkişafına, Türk dilli ölkələr, xalqlar arasında bütün sahələrdə əməkdaşlığa büyük bir rəvac verəcəkdir. Ve Azerbaycan'ın Türk Şurasına sədirliyi ülkemiz için onu da qeyd etmek istedim ki, biraz evvel qeyd etmiştik aslında, bir daha qeyd etmek istedim ki, tarixi bir dövrə təsadüf etdi. Azerbaycan 44 günlük vətən müharibəsində qələbə kazanarak öz ərazi bütövlüyünü bərpa etdi. Müharibə dövründə Türk Dilli Dövlətlərin xalqları da Azerbaycan xalqına dəstəyini ardıcıl olarak ifadə etdi. Bir mənalı şəkildə demək olar ki, Azerbaycan'ın zəfəri Türk dünyasında birliğin ve hemreliğin daha da güçlendirilmesinde çok önemli bir yerde gelir ve bu bizim için bugün çok önemlidir. 44 gün ərzində biz Türkiye'mizi her an, her dakika yanımızda gördük, mənəvi desteğini gördük, Türk insanının Azerbaycan'ın yanında olduğunu gördük ve elbette ki bu beraberlik bugün yeni perspektiflerin deyirdim ki ilkin xəttini çekir karşımızda, ilkin istiqamətlərini yaradır. Yeri gelmişken Ali Hanım, istiqamətləri Türk dünyası üçün bundan sonraki vacib prioritet istiqamətləri Türkiyə Prezidenti Recep Tayyip Erdoğan məhz bugünkü iclasda açıqlamışdı və mən efir rejissorumuzdan xahiş edərdim məhz bu istiqamətləri Recep Tayyip Erdoğan'ın çıxışından bir hissəni dinləyək, sonra yenə də davam edərik. Buyurun. Qiymətli dostlarım, zirvəmizin teması yeşil teknolojilər və dijital çağda akıllı şehirler, çevre kirliliği ve iklim değişikliğiyle mücadele konularında Türkiye olarak daima hassasiyet gösterdik. Akıllı şehircilik alanında işgalden azat edilen Zengilan'da başlatılan atılım
Türkistan'ın kalkınması Ağal'daki yoğun faaliyetler, Budapeşte'deki uygulamalar, Kırgızistan ve Özbekistan'daki çalışmalar takdire şayandır. Bu vesileyle yaz aylarında yaşadığımız büyük yangınların söndürülmesinde bizimle dayanışma gösteren tüm dost ülkelere teşekkür ediyorum. Doğal afetlerle mücadele noktasında da işbirliğimizi geliştirmemiz gerekiyor. Türkiye olarak bu amaçla arama, kurtarma ve doğal afetler sonrası rehabilitasyon konularında ortak hareket etmek üzere Türk Devletleri Teşkilatı Sivil Koruma Mekanizması kurulmasını teklif ediyoruz. Değerli kardeşim, terör örgütleriyle ortak mücadelemizde gündemimizin önemli unsurlarından biri olmalıdır. PKK, YPG, DAEŞ ve FETÖ gibi şer odakları başta olmak üzere terörün her türlüsüyle mücadelemizi sürdürmeye kararlıyız. Bu konuda işbirliğimizi artırmalıyız. Ayrıca İslam ve yabancı düşmanlığı gibi çağımızın vebası olan yıkıcı akımlarla mücadelede birlikte hareket etmeliyiz. Teşkilatımızın uluslararası bir kuruluş olarak cazibe merkezi haline dönüştüğünü memnuniyetle müşahede ediyorum. Bu kapsamda teşkilatımızın gözlemcilik statüsü ve ortaklık kurma usullerine ilişkin kararları da bugün kabul edeceğiz. Aile resmimizin daha da zenginleşmesi için önümüzdeki dönemde Kuzey Kıbrıs Türk Cumhuriyeti'ni aramızda görmeyi canı gönülden arzu ediyoruz. Türk dünyasının ayrılmaz bir parçası olan Kıbrıs Türklerinin maruz bırakıldığı tecrit ve ambargonun hafifletilmesinde kıymetli desteklerinize güveniyorum. Dönem başkanlığımızda dünya göçebe oyunlarının dördüncüsüne de ev sahipliği yapacağız. Bəli, Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan artıq Türk dünyası üçün bundan sonraki vacib prioritetləri açıqladı və biz izlədik ki, bu prioritetlər o demək idi ki, bütövlükdə Azərbaycanın regionda yaratdığı yeni reallıqlardan keçən bir prioritetlərdir. Çünki ağıllı şəhərlərin yaradılmasından söhbət getdi, yaşıl texnologiyaların yaradılması, iqlim dəyişikliyi, terrorla mübarizə, o terrorla mübarizə ki, Azərbaycan teröristlərlə mübarizə apararaq öz torpaqlarını işğaldan azad edib və Zəngəzur dəhlizi bu məsələlərin, prioritet məsələlərin məhz mərkəzində duran, dünyanın diqqətində duran və Türk dünyasının diqqətində duran bir məsələdir. Çünki Türk Şurasına üzv ölkələrdə hazırda 160 milyona yaxın əhali yaşayır ki və bu əlbəttə ki, böyük bir bazarlıq, nəqliyyat, kommunikasiya dəhlizlərinin açılması, həmin türkili dövlətlərin bu dəhlizdən istifadə etməsi, gəlirlər əldə etməsi, iqtisadi, ticari əlaqələrin genişləndirilməsi, belə deyək, zəngindir əslində növbəti prioritetlər Azərbaycan ki estafeti Türkiyə təhvil verir və Türkiyənin qarşısında da daha məsul olaraq bundan sonra görüləcəyimiz işlər çoxdur, görəcəyimiz işlər çoxdur. Əlbəttə ki Şuşa Azərbaycanın mədəniyyət paytaxtı elan edildi. Bəli, 2023-cü ildə Xarı Bülbül Türk dünyasının müjdəçisi oldu. Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan bunu səsləndirdi. Hər birinə ayrı-ayrılıqda əlbəttə ki mən anons etdim, detallı şəkildə toxunacaq, amma gəlin elə yaşıl zonalardan, ağıllı kənd, ağıllı şəhər prinsipindən, vacib olan Zəngəzur dəhlizindən. Çox əhəmiyyətli məqamlara toxundu cənab Erdoğan açıqlamasında və həqiqətən də bütün Türk dünyası üçün və Türk Dövlətləri Təşkilatı üçün bundan sonra prioritet ola biləcək istiqamətlər haqqında mən deyərdim ki, tezislər irəli sürdü və söylədiyiniz kimi, biraz əvvəl də dinlədiyimiz kimi, burada xüsusilə bu ölkələr
ölkələrdə yaşıl texnologiyalara veriləcək olan əhəmiyyət bundan sonra yəni təbiətin qorunması baxımından ağıllı şəhərlər layihəsi ki biz bu şəhər ağıllı şəhər layihəsini artıq başlamışıq və həm də işğaldan azad olunmuş bölgələrimizdə başlamışıq. Nə xoşbəxt bizə ki nə qədər qürur vericidir ki biz müharibədən həmən sonra silkələndikdən həmən sonra biz ağıllı kənd ağıllı şəhər layihəsini cəmi bir Qarabağımızda bəli məhz Qarabağımızda həyata keçirməyə başlamışıq və bu layihə artıq bu gün beynəlxalq təşkilatın belə deyərdim ki ilərdəki illərdə həyata keçirəcəyi prioritet istiqamətlərdən birinə çevrilir. Eyni zamanda bu təşkilat iqlim dəyişikliyi ilə mübarizə istiqamətində mühüm layihələrə imza atacaq. Bundan sonra təbii fəlakətlə ortaq bir şəkildə mübarizə sahəsində söylədiyiniz kimi terrorla ortaq mücadilə PKK, FETÖ kimi təhlükəli təşkilatlarla mübarizə ki Azərbaycan üçün bu yeni bir məsələ deyil. Azərbaycan illərdən bəri terrorla mübarizə apardı. İllərdən bəri öz torpaqlarında belə deyək ki terroristlərlə mübarizə apardı və bundan sonra da bu mübarizəsini daha böyük bir qurumla birlikdə Türk Devlətləri Təşkilatı ilə birlikdə həyata keçirdəcəkdir. Və həqiqətən də Türk dünyası bugün 160 milyonluq insanıyla əhalisiyle bütün dünyaya xitab edir. Bütün dünyada bugün 160 milyona yaxın Türk insanı yaşayır və əlbəttə ki regionda həyata keçirilən beynəlxalq və regional layihələr ölkələrimiz arasında bu birlikdəliyə bağlılığa daha getdikcə daha çox öz töhfəsini verəcəkdir və verməkdədir də. Və xüsusilə də Zəngəzur dəhlizinin açılması ilə bu bağlılıq, bu birlikdəlik, bu bərabərlik daha da artacaqdır əməkdaşlığımıza. Bu dəhliz yeni bir nəfəs, yeni bir hava qazandıracaqdır. Üz ölkələr arasında yük və sərnişin daşımalarının həcminə müsbət mənada təsir edəcəkdir. Eyni zamanda inteqrasiya prosesləri və mexanizmləri insanlarımız arasında da münasibətlərin, təməsların intensivləşməsinə səbəb olacaqdır ki, bu da düşünürük ki, əlbəttə ki, əhəmiyyətli məqamlardan biridir və Türk Şurası Azərbaycanın mədəniyyət paytaxtı olan Şuşanın 2023-cü ildə Türk dünyasının mədəniyyət paytaxtı elan edilməsi təşəbbüsünü irəli sürüb və düşünürük ki, bu da çox əhəmiyyətli bir təşəbbüsdür. Bu ümumilikdə sadəcə Şuşa üçün, sadəcə Azərbaycan üçün deyil, ümumilikdə Türk dünyası üçün əhəmiyyətli olacaq qərarlardan biri kimi qiymətləndirilir. Jalexan, Türk şirkətləri Qarabağda bundan sonra fəaliyyət göstərəcəklər. Bunun önəmi barədə istəyirsiniz. Bu da çox əhəmiyyətli məqamdır. İşğaldan azad edilmiş ərazilərimizin bərpası və yenidən qurulması layihəsi. Çünki biz burada məqsəd ondan ibarətdir ki, bir tolerant mühit yaradılsın, amma ilk olaraq bura addım atan Türkiyə şirkətləri. İtaliyada var düzdür, amma Türk qardaşlarımızın ölkələri, bir çox əhəmiyyətli şirkətlər nümunəvi bir maraq göstərirlər. Lakin xüsusilə də Türk Şurasına üzv və müşahidəçi ölkələrdən olan şirkətlər və iş adamlarının maraq göstərməsi. Nəzərə alsaq ki, Türkiyə şirkətlərinin bu məsələdə böyük bir təcrübəsi var artıq. Əlbəttə və onların çox öz təcrübəsini buraya gətirməsi, Qarabağa gətirməsi əlbəttə ki, əhəmiyyətlidir və gəlin bir anlıq xatırlayaq ki, bu məsələ ilə bağlı ötən aylardan birində, sentyabr ayının 10-unda, 2021-ci il sentyabr ayının 10-unda Bakı şəhərində Azərbaycanın işğaldan azad edilmiş Qarabağ regionunun bərpasına və inkişafına həsr olunmuş biznes forum keçirilmişdir ki, bu biznes forumda da əlbəttə ki, gələcək işbirliyinin və bu bölgənin daha da dirçəldilməsinin Qarabağa yenidən köhnə simasının və daha da təravətli simasının verilməsinin bütün istiqamətləri bu forum əsnasında ələ alınmışdır. Və Türk Şurası Azərbaycanın mədəniyyət paytaxtı artıq 2023-cü ildən artıq elan olundu. 2023-cü ildən Türk dünyası mədəniyyət paytaxtı kimi olacaq və bu böyük Bəli. Türk dünyasına təbrik edəcək. Çünki bu vaxta edək biz həm hər zaman da deyirdik ki, Şuşa məhz Cənubi Qafqazın incisidir, mədəniyyət paytaxtıdır və bundan sonra məhz Türk dünyasına da paytaxt seçilməklə həm Türk dünyasına böyük töhfələrini vermiş olacaq, həm Şuşa özü də
daha da inşaat edecek. Daha da çok strateji bir məqamdır bu. Bəli, mədəni proseslərin siyasi proseslərə inteqrasiyasıdır və bu baxımdan Azərbaycanın Türk dünyasına, verdiyi inteqrasiyanı necə qiymətləndirmək olar? Ümumiyyətcə Şuşa Türk dünyasının paytaxtı olduqdan sonra biz Şuşamızı necə görürük? Xarı Bülbül festivalını biz necə görürük? Çünki Türk dünyasının müjdəçisi adlandırdı. Həmişə xoş xəbərlər verən, həmişə qələbə xəbərləri verən bir Xarı Bülbül. Bugün Şuşamız sadəcə bizim qəlbimizin döyündüyü bir cənnət məkan deyil. Şuşa mədəniyyətimizin paytaxtı elan edilib. Eyni zamanda Şuşa Türk dünyasının mədəniyyət paytaxtı elan edilib və bu təşəbbüs əlbəttə ki, çox təqdirə layiq bir təşəbbüsdür və Şuşada bundan sonra və bugünə qədər də bu ötən bir il ərzində görülən işlər də mən bir anlıq xatırlatmaq istəyirəm. Deməli, kapitulyasiya bəyanatından cəmi 6 gün sonra cənab prezident və ölkənin birinci vitse prezidenti xanım Mehriban Əliyeva ilə birlikdə Füzuli səfərləri günündə cənab prezident bütün dünyaya mesajını verdi. Dedi ki, biz artıq Şuşaya yol çəkirik, zəfər yolunu çəkirik. Bəli, bugün həmin zəfər yolu ilə hər gün böyük yük maşınları Şuşaya doğru irəliləyir. Şuşada sadəcə iqtisadiyyat qurulmur, sadəcə sənaye qurulmur. Şuşa sadəcə yenidən daşı daş üstünə qoyulub bərpa edilmir. Eyni zamanda Şuşaya yenidən mədəniyyət qayıdır. Şuşanın mədəniyyəti dirçəlir. Şuşa yenidən bütün dünyaya öz qədim mədəniyyəti ilə, qədim Azərbaycan mədəniyyəti ilə, qədim Türk mədəniyyəti ilə, Qarabağ mədəniyyəti ilə yenidən xitab etməyə başlayır və təsadüf deyil ki, Şuşaya maraq gündən günə artır və Şuşanı görmək istəyən, görmək arzusunda olan xarici insanların sayı həddindən artıq çoxdur və biz inanırıq ki, ən qısa bir zamanda bütün Qarabağımız və Şuşamız da eyni zamanda qapılarını turistlərin üzərinə taybata açacaqlar və ölkəmizi uzaqdan tanıyan İnsanlar gəlib şəxsən bizim ölkəmizin zənginlikləri ilə, Şuşamızın gözəllikləri ilə, burada olan tarixi abidələrimizlə, mədəniyyət abidələrimizlə, ədəbiyyat abidələrimizlə yaxından tanış olmaq imkanı qazanacaqlar ki, bu da Türk dünyasına, Türk Dövlətləri Təşkilatının yeni layihəsi olan 2023-cü ilin Türk dünyasının mədəniyyət paytaxtı elan edilməsi layihəsinə öz qatqılarını verəcəkdir. Təbii ki. Bəli, əlbəttə ki, siz gözəl vurguladınız. Yol mədəniyyətdir. Yollar çəkildikcə, infrastruktur inkişaf etdikcə, insanlar arasında əməkdaşlıqlar, inteqrasiyalar, belə deyək, sülh və əməkdaşlıq artacaq. Elə Türk dili dövlətlərin əməkdaşlıq şurası da məhz sülh və əməkdaşlığa hesablanan bir beynəlxalq platformadır və biz bu platformanı Türk dilli dövlətlərin belə deyək, cəlb olunduğu beynəlxalq bir platformanı dünyanın digər platformaları ilə müqayisə etsək Qərbdə var bu kimi platformalar ki, halbuki biz 30 il ədalət gözlədik, haqq gözlədik, ATƏT-in Minsk qrupundan, digər təşkilatlardan, Avropa Birliyindən gözlədik, amma bunu biz görə bilmədik. Amma belə deyək, Türk Dilli Dövlətlərin Əməkdaşlıq Şurasının bu platforması isə bundan sonra qarşısında duran prioritet məsələlərdən ən vacibi məhz haqq və ədalətə qarşı, dünyanı haqq və ədalətə qarşı, belə deyək, səfərbər etmək baxımından çox əhəmiyyətlidir. Bəli, bəli, dünyada da bir çox təşkilatlar var, xüsusilə Avropada bir çox təşkilatlar var. Çünki mən az öncə də elə başlanğıcda da qeyd etdim, dünyanın bölüşdürülməsi uğrunda mübarizənin getdiyi bir təhlükəli bir dönəmdə, dünyanın dəyişdiyi bir dönəmdə. Erdoğanın sözü ilə, dili ilə desək, dünyanın beşdən ibarət olmamasını göstəricidir. Bəli. Bir daha dünyaya Türk insanının varlığını, mövcudluğunu və böyük bir qüvvəyə, gücə sahib olduğunu bir daha nümayiş etdirən bir amil kimi də qiymətləndirməliyik. Həqiqətən də 160 milyonluq insanı bir araya gətirə bilən bir təşkilat bugün Avropada mövcud olan, digər ölkələrdə, digər bölgələrdə mövcud olan təşkilatlarla qarşı-qarşıya, çiyin-çiyinə çalışa biləcək
ve asla ve asla onlarla ben böyle söyleyeyim ki mübarizə və yaxud hansısa bir rəqabət üçün yaradılmamışdır əsla. Türk insanının zaten kökündə, əslində, soyunda, adet və ənənələrində heç bir zaman başqasına aid olan bir şeyi özününki etmək olmamışdır. Türk insanı getdiyi hər bir yerə sülh aparmışdır, əminamallıq aparmışdır, quruculuq işləri aparmışdır və ta Osmanlı İmperiyasından üzü bu yana Türk insanının ayaq qoyduğu hər bir yerdə yeni bir düzen gelmiştir. O insan, o dünya, o ülkelerin insanlarına eminamallıq getirmiştir Türk insanı, barış getirmiştir özüyle ve elbette ki Türk Devletleri Teşkilatının yani Türk Şurasının Türk Devletleri Teşkilatı şeklinde değiştirilerek adlandırılması bundan sonra bu teşkilata daha büyük imkanlar verecektir ki tam beraber hüquqlu diğer Avrupa teşkilatlarıyla deyək ki birlikte öz ülkelerinin xalqlarının azadlıqları uğrunda, hüquqları uğrunda sivil qaydada, bəli biz bunu dəfələrlə qeyd eləmək istəyirik, altını xüsusilə vurğulayaraq, çizərək qeyd eləmək istəyirik ki, sivil bir şəkildə insan hüquqları uğrunda və təbii ki, Türk insanının hüquqları uğrunda, gələcəyi uğrunda, inkişafı uğrunda və bu o deməkdir ki, elə bütün dünyanın gələcəyi və inkişafı uğrunda öz xidmətlərini göstərəcəkdir, öz sivil mübarizəsini aparacaqdır. Və bu Türk Dilli Dövlətlərinin Əməkdaşlıq Şurasından Ermənistana verilən mesajları necə qiymətləndirmək olar? Və Ermənistanda hansı çağırışı, hansı oyanışı, Ermənistanın belə deyək, vətəndaş cəmiyyətlərində, qeyri-hökumət təşkilatlarında, insanlarında hansı fikir dəyişikliyinə səbəb olacaq? Bilirsiniz mi, Türk Dövlətləri Təşkilatı çox böyük bir coğrafiyanı əhatə eləyir və bu təşkilatın iki üzvü Azərbaycan və Türkiyə Cənubi Qafqazın əhəmiyyətli ölkələridir və həmin Cənubi Qafqazda Ermənistan da var bugün və təbii ki, bu şuranın olması, bu təşkilatın olması, bu qurumun məhz iki böyük ölkəsinin bu bölgədə yerləşmiş olması özü də Ermənistana böyük mesajlar verir, vermiş olmalıdır. Elə siyasi elitasına da böyük mesajlar. Əlbəttə ki, hakimiyyətlə də siyasi elitadan ilə başlamaq istəyərdik bunu. Zaten siyasi elitanın deyək ki, qərarsız, anlamsız qərarları. Mən ilk olaraq sadə vətəndaşlar xalqını, xalqını da, vətəndaşını da xaosa sürükləyib bugünə qədər və gəlin unutmayaq, bir anlıq xatırladaq hörmətli dinləyicilərimizə vaxtımıza da çox az qalır. Ötən il bizim qələbə paradımız günündə həm ölkə prezidenti İlham Əliyev, həm də Türkiyə prezidenti Erdoğan bir mesaj verdilər. Bugün bölgədə, Cənubi Qafqazda 5 ölkə olaraq biz böyük layihələr həyata keçirdirik və bu layihələrə Ermənistanı da dəvət edirik. Açıqdır qapımız. O dövlətdən söhbət gedir ki, dünyanın NATO'nun ikinci ən güclü olan dövləti Türkiyədə. Bəli, bəli, bəli. Türkiyə rəhbəri bunu Azərbaycanda, meydanda, azadlıq meydanından hayqırdı, bütün dünyaya elan etdi. Bu, bəli, bizim tutumumuzdur. Bu, Türk insanının, Türk dünyasının, Türk dövlətinin, dövlətlərindən olan Türkiyənin və Azərbaycanın tutumudur. Bəli, bu həmin Ermənistandır ki, illərdən bəri Türkiyəyə qarşı haqsız yerə soyqırım iddialarını irəli sürdürür. 200 ilə yaxın bir müddət faşizm ideologiyası təbliğ etməyə çalışır. Anti-Türk fobiyası, yəni heç var mövcud olmayan bir soyqırımı zorla Türkiyənin ayağına yazmağa, yazdırmağa çalışır öz tərəfdarları, havadarları ilə birlikdə. Eyni zamanda o son 30 ildə, ümumiyyətlə son bir əsrdə dəfələrlə Azərbaycan insanını öz torpaqlarından qaçqın köçkün vəziyyətinə, bir əsrdə 4 dəfə Azərbaycan insanı sırf Ermənistanın, erməni işğalının ücbatından, öz dədə-baba yurtlarından, torpaqlarından qaçqın köçkün vəziyyətinə düşmək məcburiyyətində qalıblar. Bu, həmin Ermənistandır ki, son 30 ildə Azərbaycanın, Azərbaycanı işğal altında saxlayaraq, Azərbaycanın tarixi torpaqlarını zorla özününki etməyə çalışır və Dağlıq Qarabağ iddiasıyla yola çıxaraq, əslində, heç bir zaman onun olmayan və Dağlıq Qarabağ ərazisinə aid olmayan torpaqlara iddialı olub və gedərkən də, gedər ayaq da Azərbaycan Vandalizm
vandalizm həyata keçirdi, barbarlıq həyata keçirdi və biz bəli həmin ölkəyə qarşı yenə də belə deyək ki, dünyəvi ideyalarla yaşayaraq yenə də əlimizi uzadırıq, yenə də siz bu birliyə gələrsəniz, əgər bizimlə birlikdə olarsanız, birinci növbədə sizin ölkəniz, sizin xalqınız bundan qazanar deyirik. Çünki bizə onlar lazım deyil. Bizə Ermənistanın birliyi, həmrəyliyi, bizim yanımızda olmamız heç bir zaman lazım deyil. Amma onlara lazımdır. Və bu bölgənin ümumi inkişafı üçün, bölgəyə ümumilikdə sülhü gətirmək üçün və sülhü bərqərar və davamlı etmək üçün bu addımları atırıq Türkiyə və Azərbaycan olaraq. Bəli, və ümid edirik ki, bundan sonra Ermənistanın konstitusiyasında Azərbaycana, Türkiyəyə qarşı olan ərazi iddialarına son qoyulacaq. İnşallah. Bəli, ermənilər necə deyərlər? Bu kimi beynəlxalq tədbirlərdən səsləndirilən qlobal təfəkkürlü fikirlərlə belə deyək razılaşaraq bir sülhə əməkdaşlığı gələcəklər. İnanırıq. Çox sağ olun Şərif xanım. Mən təşəkkür edirəm. Sağ olun dəvətinizə görə. Bir daha təbrik edirik. Həm Konstitusiya günü münasibəti ilə, həm də ölkə rəhbərinin böyük ali mükafata layiq görüldüyünə görə bütün bizi dinləyən hər bir dinləyicimizi təbrik etmək istəyirik. Təşəkkür edirəm Sarı xanım. Sizə bir daha minnətdarıq. Studiyamda qonaq olduğunuz üçün və dinləyicilərin diqqətinə bir daha çatdırım ki, studiyamızın bugünkü canlı qonağı Milli Məclisin deputatı Jalə Əliyeva, eyni zamanda bizə telefonla bağlantıda tanınmış Türkiyəli diplomat Hulusi Kılıç oldu və aparıcınız isə Jalə Əskərov idi mən sizinlə. Gələn həftəyə dək sağlaşıram həftə sonu. Hər kəsə xoş istirahətlər, sağlam istirahətlər arzusu ilə. Salamat qalın.